Herkese selam. Böyle bir sorular atmışlar bana. Mantık 5. sınıf güven aşiretinin sınav yetkinliği. Baha göre sorular neden vardır? Böyle bir adetler verip 7'den 6'dan 8 alman lazımdı. 8'den 6'nın sayımı bize 14 verir. Onda böyle tıkır ki 7'ni 2'ye vurup kenardaki bu 6'nın sıkıda merkeze 18, daha doğrusu 8 yazıp. Onda 11'i 2'ye vursak 22. Çıxsaq bu kənardakı 12-ni bizə həqiqətən də 10-u verəcək. 13-i 2-yə vursam 26. Çıxsam kənardakı bu 5-i 26-dan 5 çıxanda 21 həqiqətən verdi. Onda belə çıxır sual da var. 9-u 2-yə vursam 18 çıxılsın kənardakı 14. Bu deyəcək bizə 4, yəni C bəndi. 77-ci sualda hərflərin sırası boşmuş. Burada bu söz birinci söz zoğal, ikinci söz şaftalı, dördüncü söz narengi. Bunlar meyvədir. Amma D variantı fərqlidir. Ya düzgün cavabı. Burada da nahar sözüdür. Nahar. Nahar sözü fərqlidir. Digər sual baxaq. Deməli, belə bir şifrə verib. Romb olanda hərfləri baş gözür. Sırasını yazır. Ulduz olanda baş gözür. İndi biz də mörtəzənin içindən başlayırıq da ulduzdan başlayırıq. Yəni, romb olacaq. Kvadrat yazıram. Ulduz nə inirdi? Aynan... Daha doğrusu B ile, baxın ABC'de B ile C'nin yerini değişir. ABC'de burada B ile C'nin yerini, burada CB olub, değişir. Demek ki 8 kalır yerinde, bir de axırdaki 2 kalır yerinde. 6 ile 7'nin yerini değişirinde çıxır, 6, 7 olur. Böyle. İndi ROM ile bir daha baxan da ROM neyinirdi? ROM götürür bu 2 tane, 2 tane, daha doğrusu ilk 2 hərfi AB'ni apar axıra, yazır CDAB. Həqiqətən də CD yapayızıb. Onda mən də axır bu iki, əvvəl iki dənə rəqəm axıra aparanda olur bizdə 72 qalır. 86 geri axıra 86. Yəni 72-86 şəklində olacaq cavab. 72-86. Bu da B variantında qeyd olunub. Şəkil əlaqəsi. Gördüyüm kimi bu kvadrat, bir də daxilindəki 3 bucaq yer dəyişib. Birinci 3 bucaq olub, sonra kvadrat olub. Onda bizdə də bu romb. Yerici daxili və daxildəki 6 bucaqlı çıxacaq kənara. Yəni D variantı ola bilməz. Daxildə romb olmalıdır deyə burada kvadrat verib daxildə bu da ola bilməz. Sonra bu aşağıda olan hissələr, bu hissələr. Baxın bu aşağıda düz bucaqlı hissəsi düz şəklində, düz şəklində gəlib bu bucağın yanına. Onda məndə də bu oval hissə düz şəklində gəlməlidir. Amma burada düz şəklində yox, yanaki gəldi, adı gedər. Onlar cavab C bəndi. Belə bir sualdır. Burada 1 ilə 2 alıb, yəni üstünə 1 gəlib. 2-dən 8 almaqsa vurub 4-ə. 8-in üstünə 1 gəlib, 9. Təzədən vurub 4-ə, 36. 36-ın üstünə 1 gəlib, 37. 37-ni bu dəvə 4-ə vurmalıdır. Bu deyəcək, deməli, 28, 2 yadda 12, o da 2, 14. 148, yəni A bəndi. Cədvəllər. 6 ilə 7-nin toplanmasından 13 alıb. 13-dən 26 almalıyam, 2-yə vururam. Eləyir 26 yazıblar. Baxaq bir dənə də 8 ilə 4-ün toplanması 12 verir. 2-yə vuran sonra 24 eləyir həqiqətən. Onda sual tapanda biz 9 bir də 5 toplayanda 14, 2-yə vuranda 28, yəni B bəndi. 82 şifrələr bir sualdır. Baxırıq bunun 3-cü sətrinə. Bax bu 3-cü sətrinə. 3-cü sətrində 1 2 2 3 dənə 2 var. 3 dənə Q var. Baxıram 3-cü sütuna. Burada rəqəmləri görürüm 3 dənə olan hansıdır. Bu da 0-dır. Gördüyümüz ki, burada 0-lar var. Onda Q-nın kodu 0 imiş. Bizim sözdə sətir sözünü istəyir. Q yoxdur. Yəni 0-ları siləcəm variantdan. A variantında var, B variantında var, C variantında var və cavab olur D variantı. 83-cü sualda isə A hərfinin, baxın, A hərfinin sırasını bildirir. Daha doğrusu A hərfinin sırası yox, sayını bildirir. Sayını. Yəni, bu verilən ardıcılıqda A hərfi neçədəndir? 1, 2, 3, 4 dənə olduğu üçün yazıb bura 4. İkinci sıraya baxaq. 1, 2, 3 dənə olduğu üçün yazıb bura 3. 1, 2, 2 dənə olduğu üçün yazıb burada 2. Onda bizim sözdə A hərfinin sayını tapmaq lazım. 1, 2, 3, 4 dənə olduğu üçün cavab olacaq 4, yəni C bəndi. 84. 10, 7, 9, yəni bu dairədəki olan adətləri toplasam, mənə verəcək 26. 26-dan 13-ə necə alam? 2-yə B
bölerim. Buradan toplasam 3, 8, 10, 13, 24. 2'ye bölsem 12 verecek. Şimdi sol tabanda 9, 4, 3'ü toplasam 16 verecek. 2'ye bölsem bana cevap verecek 8, yani B bendi. Böyle bir cetvelde ise her sütun ve satırda eyni bir symbol tekrar olmamalıdır. Yani 4 tane symbol var. Onda belə çıxdı ki bu ikinci satırda hansı çatışmır? Ulduz hissəsi. Yəni bu hissədən olan çatışmır. O da birinci sualda elə dairələdiyim yerdə olacaq. Yəni belə olmaz, belə olmaz, belə olmaz. Və da olur A bəndi. Digərlərini yoxlamaya ehtiyac qalmadı. 86-cı sual. Deməli 4-ü 7-yə vursaq, bax bu 47-nin 4-ü 7-ni vursaq 28 eləyər. 28-dən daha doğrusu 28-dən 6-nı toplasam bu 6-nı 34 verər. 3-ü 6-ya vursam 18 eləyər. 9-u toplasam 27 eləyər. 5-i 4-ə vursam 28-i gəlsəmsə 28. Onda belə çıxır ki 73-ü tapanda, 73-ə vuranda 21, üzərinə gəlmək lazımdır bu 5-i. Üzərinə 5 gəlsə verəcək mənə 26. Yəni bu testdə düzgün cavab olacaq C bəndi. Digər suallara baxaq. Aha. 87-də deməli ardıcıllıqdır. Üstünə 17-nin üstünə 1 gəlməlidir. Üstünə 1 gəlməlidir. 18-nin üstünə 2 gəlməlidir. Digərinin üstünə 3, 4 və 5. Artımlar budur. Digərində isə bundan az fərqi olacaq. Yəni, minus 2, 3, 4, 5. Özünüzdə yollasa görəcəyik. 38-dən 1 çıxıb, 32-dən, 37-dən 2 çıxıb və s. 3 çıxıb, 4 çıxıb, 5 çıxıb. Yəni, bunun tərsi. Üçüncüdə isə üstünə 2 gəlib. Üzərinə 2 gəlib, 4 gəlib, 6 gəlib, 8 gəlib və 10 gəlib. Amma indi bu 4-cü tapmaq üçün bunun çıxması olacaq. Yəni 1 ilə 2-yə 1 baxdı, 3 ilə 4-ə 1. Çıx 2, 4, 6, 8, 10 variantı lazımdır. Birinci A variantını yoxlasaq. Çıx 2 olmalıdır, düz gəlir. Çıx 4, çıx 8 amma verməyəcək. A variantı getdi. Burada ümumiyyətlə çıx 2 olmalıdır, amma üstə gəl 2 verib. B variantı getdi. C variantı yenə üstə gəl 4 verib. Ya da getdi. Cavab olur. D variantı yoxlayaq. 2 çıxanda 49. 49-dan 4 çıxanda 45. 6 çıxanda 39. 8 çıxanda 38. 10 çıxanda 14. Olur cavab D bəndi. Burada isə 7-dən 5-i toplayıb sağ tərəfdə 12 yazıblar bu qayda ilə. Onda X tapmanda 4-lə nəyi toplayan 9 eləyib buraya yazıblar? 5-i. Deməli, x-in yerində 5 imiş. X-i 5 tapdıq. Üzərinə gəlirik. Y-i tapmaq üçün. Bu 12 ilə bu 6-ını toplasam, verəcək mənə Y-i. Yəni, 12 ilə 6, 18. Y-i oldu 18. Üzərinə gəlirəm. Z-i tapmaq üçün Y-i artıq 18 tapmışam. 18 ilə 11-i toplayanda bizə Z verməlidir. Bu da eləyəcək 29. Bunları toplayanda 23, o da 29, 52. Yəni, 100-ün cavabı olacaq. Bu da B bəndi. Bu 89-cu sualda. Deməli, bu birinci sözün birinci hərfi, ikinci sözün ikinci hərfi, üçüncü sözün üçüncü hərfi, dördüncü sözün dördüncü hərfini yazacaq. Yəni, A, S, M, A. Asma sözü, lütbəlüz. Digərlərində yox, düz gələcək. Bizə verilən sözdə birinci sözün birinci hərfi, T, ikinci sözün ikinci hərfi, daha doğrusu, sondan ikinci hərfi. Özür istəyirəm, sondan olmalıydı onlar. Sondan birinci hərfi, sondan ikinci hərfi, sondan üçüncü hərfi, sondan dördüncü hərfi. Sondan baxırıq. O, üçüncü sözün, yəni bu sözün sondan üçüncü hərfi Z və bu sözün sondan dördüncü hərfi U. Yəni tozlu şəkildə normalizasiya, bu da verir C variantında. Figur cədvəllərinə aid bir sual. Deməli, cədvəlin içində 1, 2, 3 dənə kvadrat var. 1, 2, 3 dənə altı bucağı var. 1, 2 dənə dairə varsa, 3-cü dairə yoxdur. Deməli, dairə olacaq. Sualın yerində dairə olacaq. Yəni, 6 bucaqlı olan B variantı getdi. Və dairənin gözlərə baxaq. Kvadratda içində dairə var. Gözlərdən söhbət gedir. Kvadrat formasında göz var. 3 bucaq formasında göz var. İndi dairənin içində kvadrat formasında göz var. 3 bucaq sərində göz var. Deməli, dairə formasında göz yoxdur. Mən onu axtarıram. Yəni, bu D variantında 3 bucaq sərində formasında göz verib. Ona görə D deyil. Dədə getdi. Aha. Baxıram bunların burnuna. Məsəl üçün, baxın, burada musiqi işarəsi var. Burun.
üre işarəsi üzdə, üre işarəsini bir də diqqət edin. Üre işarəsi üz aşağı baxır. Və rom işarəsi var burunda. Məndə verilən dairədə musiqi işarəsi var burunda. Rom işarəsi, üre işarəsi üz aşağı olmalıdır. Amma burada C variantı üzü yuxarı verib deyə, C variantı üzü yuxarı verib deyə ürək olmur. Olur A bəndi, sualın düzgün cavabı. Ürək orqanlardan biridir. Orqanlardan biri ürəkdir. Yırtıcı heyvandakı ola bilər aslan olsun. Ona görə cavab olur C bəndi. Digər suala baxaq. Belə bir ardıcılıq deyir. Qan uyğunu pozan həddi tap. Hansı pozu burada? 31, 2 ardıcılıq kimi baxsaq. 34-dən 31-ə 3 çıxdı. 31-dən 3 çıxanda 28. 28-dən 3 çıxanda 25 ödədi. 27-dən 3 çıxanda 24. 24-dən 3 çıxanda 21. Amma 20 yazıblar. Deməli, cavab olur 20 pozub. 21-dən 3 çıxanda həqiqətən də 18 verir. 20 pozub sıram. 93. 9-un kvadratı 81. 5-in kvadratı 25. 81-dən 25 çıxanda 56 verir bizə. Yazıblar aşağı. 64, 8-in kvadratı. Bu da 36. 64-dən 36 çıxanda həqiqətən də 28 verir. 9-un kvadratı 81. 6-ın kvadratı 36. 81-dən 36 çıxanda 45 verir. Onda biz sual tapanda 10-un kvadratı 100. 8-in kvadratı 64. 100-dən 64 çıxanda bizə verəcək düzgün cavab 36. Şifrələr adı bir sualdır. Azərbaycan sözünün şifrəsi bu şəkildə ola bilər. Birinci hərif, sondan ikinci hərif və sondan beşinci hərif eyni olmalıdır. Ona görə sondan birinci hərif hamısında uyğun gəlir. B variantı uyğun gəlmir. Birinci hərif sondan ikinci hərif olmalı idi. B variantı uyğun gəlmir, digərləri uyğun gəlir. İndi baxın nəyə. Birinci ona görə səhvdir ki, burada eyni hərif verir. Baxın, bu işarə, bir də sonuncu işarə eynidir. Amma bizdə eyni hərif olmayacaq A-dan başqa. Ona görə A variantı getdi. Həmçinin, bu burada da, baxın, C variantında, burada bu işarə, bir də bu işarə eynidir. Yəni, sondan 4-cü və sondan 6-cı hərflər eynidir. Eyni işarə olmamalıdır. Bu da getdi. Qaldı D variantı. 93. Bu işarəyə baxsam, baxın, bu işarə bir addım gedir. Gəldi, düşdü bura. Sonra gəlməlidir bu hissəyə gəlib. Bu sual tapanda olmalıdır, bu aşağı hissədə olmalıdır, aşağı hissədə. Ona görə A variantı ola bilməz, aşağı hissədə olmalıydı. Aypara işarəsi isə 2 addım gedir. Yəni 1, 2-ci addımda yazılır burada. Onda 1, 2-ci addımda yazmalıdır, yazıblar. İndi bizim sualda olmalıdır 1-ci, 2-ci addım. Yəni bu istiqamətdə olmalıdır. Burada yoxdur. Burada yoxdur. Olmalıdır. Bu istiqamətdə düpbəz olur C variantı. Hələlik bu qədər. Diqqətinizə görə minnətdaram.